Cə Pey ilə bağlı verdiyimiz xəbərlərə görə Ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında Dağlıq Qarabağdakı Rusiya Sülh Məramlı Kontingenti adlı xüsusi bölmə yaradılıb. Yeni Sabah.az Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, yeni bölmədə müvafiq xəbərlər və multimediya materialları, infoqrafik məlumatlar, hətta Rusiya Müdafiə Nazirliyi rəhbərliyinin bölgədə sülh məramlı əməliyyatın aparılması ilə bağlı brifinqlər təraslanacaq. Sayt ziyarətçiləri Laçın dəhlizi ərazisindəki Rusiya müşahidə postlarının yerləşdiyi xəritələrə baxara Qarabağ ərazisindəki vəziyyətlə tanış ola biləcəklər. Ermənlər iki məsələyə güvənirdilər. İkinci Dünya müharibəsi dövründə Azərbaycanlıların güya döyüşə bilməməsi aktındansa uydurmaya və Rusiya ilə müttəfiqliyə. Yeni Sabah.az xəbər verir ki, bunu Gürcistanın sabiq prezidenti Mikail Saakashvili Rusiyanın Doş telekanalının müsahibəsində bildirir. OK deyib ki, Ermənlərin təsəvvür etdiyindən fərqli olaraq Azərbaycan ordusu müasir silahların maliyyələşmənin və hazırlığın hesabına Qarabağda parlaq əməliyyat keçirib. Ermənistanı fəcəvi şəkildə məğlub edib. Xüsusilə də Şuşada Azərbaycan ordusu möhtəşəm əməliyyat keçirərək şəhəri faktiki əlbəyəxə döyüş nəticəsində götürdü. Rusiya isə, isə Ermənistanı suya qoyub axıtdı. Heç kimin ağlına gəlməzdi ki, SSR-nin Hind okyanı vadisinə əhatə edən ölkələrdən gözlənilə biləcək hər hansı təhlükəni önləmək üçün Qəbələdə qurulan radiolokasiya stansiyası öz fəaliyyətinə dayandırar. Azərbaycan həmin stansiyanı qanqadasız, səs-küysüz ərazimizdən çıxardı. Stansiyanın fəaliyyətinin dayandırılması tanışıqlarla, diplomatiyanın incə qaydaları ilə-ilə səhmanaz halında ki, bir də Rusiya əskər və zabitlərinin köçməsini və stansiyadakı avadanlıqların sökülüb aparılmasını gördük. Məs onda anlaşıldı ki, Azərbaycan yüksək diplomatiya dövrünə daxil olub. Halbuki həmin stansiyanın fəaliyyətinə dair dünyanın superdijavalları sənəd qəbul edəcəklər. Sonrakı dövrlərdə stansiyadan abış və Rusiyanın birgə istifadəsi nəzərdə tutulmuşdu ki, bu da Azərbaycanın müstəqilliyinə xələl gətirirdi. Azərbaycan prezidenti məsələni diplomatiyanın incə üsulu ilə həll etməyi bacardı, amma buna qədər Azərbaycan rus qoşunlarının çıxarılması qədər ağırlıq təcrübədən keçmişdi. Ölkəmiz 2 dəfə rus qoşunlarını öz ərazisindən çıxaran ilk respublika sayılırdı. Bunun bədəlini ödəyən Azərbaycan sonrakı etaplarda belə məsələlərin yüksək diplomatik qaydalarla həll edilməsinin zəruriliyini öyrəndi. İlkin müstəqillik addımlarını atan respublika get-gedə bu məsələlərin qarşılıqlı hörmət əsasında həll edildiyini mənimsədi. Daha da təkmilləşdirdi. Beləliklə Azərbaycanın respublikadan iki dəfə rus qoşunları və strateji obyekt çıxarmaq təcrübəsini nəzərə alsaq, 4-5 ildən sonra Dağlı Qarabağın müəyyən ərazisində yerləşdirilmiş sülh məramlı birləşmə barədə çətinlik müşahidə edilməyəcək. Bu tamamilə mümkün olacaq. Sülh məramlarının yerləşdirilməsi Ermənistanın planlarına mane oldu. Məlum olmuşdu ki, qarşı tərəf bir sıra planlar hazırlayırmış. Həmin planlar əsasən dırnaq qara rejissorlar Erməni əhalinin zorakılığa, bəzi hallarda varvarlığa məruz qalması barədə mübhem plan hazırlayırmış. Plana bölgələrdəki xalq teatrlarının aktyorları cəlb ediləcəkmiş. Onlar Azərbaycan silahlı qüvvələrinin Xankəndidə Erməni əhalisinin şəxsiyyətini alçaltmağa, bəzi hallarda qətli etdirməsinə dair videolar hazırlayacaqmış. İkinci məlumat ondan ibarət idi ki, Azərbaycan qoşunları Şuşanın alınmasından sonra Xankəndiyə daxil olar­kən təxribat nəticəsində 15 minlik şəxs kəsdən öldürüləcəkmiş onların arasında uşaqlar da olacaqmış. Nəzərə alaq ki, Sumqayıt hadisələrində Qrigoranın Ermənləri öldürməsi eləcə də 2-ci Qarabağ müharibəsində Ermənistanın iç heyət qarışıq öz tanklarını partlatması nümunəsini Azərbaycanlılar görüblər. Bu planların həyata keçirilməsindən sonra Azərbaycan beynəlxalq təzyiqlə üzləşəcək. Azərbaycanlıların dünyada qançıxan obrazı formalaşacaq. Beynəlxalq qurumlar vasitəsilə ölkəmizə qarşı sanksiyalar tətbiq ediləcəkmiş. Əgər Azərbaycan bütün əraziləri hərbi yolla alıb sərhədləri möhkəmləndirsəydi, təhlükəli hadisələrin xronikası davam edəcəkmiş. Ermənistan yenə də öz ərazisindən Azərbaycanın strateji obyektlərinə atəş açacaq. Rusiya tərəfi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı sazişinə əsasən Ermənistanın müdafiəsində duracaqmış. Nəzərə alaq ki, Rusiya əvvəldən Ermənistanı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı sazişi çərçivəsində müdafiə etsə də, Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsində neytral mövqe tutdu. Bu baxımdan sülh məramlarının yerləşdirilməsi Dağlıq Qarabağ münaqişəsinin yenidən alovlanmasına 5 il müddətində imkan verməyəcək. Bu müddət ərzində Azərbaycan tərəfi münaqişənin gələcək nəsillərə ötürülməməsi üçün müvafiq tədbirlər həyata keçirəcək. Bölgədə demografik vəziyyət azərbaycanlıların xeyrinə dəyişəcək. Çünki Ermənistan tərəfi Dağlıq Qarabağın onların olmasına əsas sübut kimi bölgədə daha çox ermənlərin yaşaması ilə izah etməyə çalışırdılar. Əlbəttə ki, detalların həlli hələ qabaqdadır. Bütün tədbirlər Azərbaycanın milli maraqlarını təmin atına yönəltiləcək. Xalqımız Dağlı Qarabağ ətrafında baş verən 32-33 illik hadisələrdə o qədər problemlər görüb ki, bu gün baş verənlərə ehtiyatla yanaşır. Yeni sabah.az xəbər verir ki, bu barədə danışan Ümid partiyasının sədri İqbal Ağazadə bildirib. O da daha sonra bunları vurğulayıb. Amma hesab edirəm ki, vəziyyət əvvəlki dövrlərdən xeyli fərqlidir. Bu gün Rusiya ilə yanaşı Türk qoşunları da regiondadır. Çünki Türkiyənin regionda Rusiyaya qarşı daya biləcək gücü və beynəlxalq nüfuzu var. Rusiya artıq regionda dominantlıq edə bilmir. Çünki Azərbaycan işğaldan azad etdiyi torpaqları 1988-ci ildən yüksək vəziyyətə çatdırıb. Çünki 1988-ci ildə ortada status məsələsi də var idi. O cümlədən Xocavəndin bir hissəsində və Hadrut kəsəbəsində ermənlər yaşayırdılar. Artıq bu qismdə də ermənlər yaşamır və bizim nəzarətimizdədir. Həm ərazi, həm də strateji baxımdan bizim bir sıra üstünlüyümüz var. Üstünlüyümüzü Azərbaycanın tam qələbəsinə çevirmək mümkün olacaq. Hər şey bizim özümüzdən asılıdır. Rusiyanın olmasını heç kim istəmir, amma siyasi reallıq onu diktə etdi ki, Rusiya da Azərbaycana tərəf kimi gəlməli oldu. Rusiya Cənubi Qafqazda mövqeyini elə-belə düzəşdirmək istəmir. Könül istərdi ki, etnik separatizm sahəsində fəaliyyət göstərən qüvvələr olmasın. Amma bu olmadı deyə məyusluğa qapılmaq və gələcək fəcəiyə hazırlıq kimi qiymətləndirmək düzgün deyil. Gələcəyin necə olacağını biz təyin edəcəyik. Əgər işğaldan azad etdiyimiz ərazilərdə insanlarımızın yerləşdirilməsi, həyat şəraiti, kommunikasiya imkanları, hərbi bazaların yerləşdirilməsi və diplomatiyanın düzgün qurulması kimi məsələlər üst-üstə düşəcəksə, gələcəkdə heç kimsə bizim qarşımızda dayana bilməyəcək. Kapitulyasiyanı Azərbaycanın qələbəsi kimi qiymətləndirirəm. Ermənistanın bu razılaşmaya getməkdən başqa çarəsi yox idi. Elə Paşinyan da bunu bildirdi. Amma digər tərəfdən onların çıxış yolu var idi. Əvvəlcədən belə vəziyyətin yaranmasına yol verməmək. Onlar müharibədən əvvəl əlverişli şərtlər əldə edə bilərdilər. İndi faktiki olaraq darmadağın olunduqdan sonra isə Rusiya məsələyə müdaxilə etdi. Sülh mərhələni potensiallı ilə yardım etmək qərarına gəldi. Və təbii ki, Azərbaycanın xoş mərhəmliliyi olmadan bu baş verə bilməzdi. Yeni sabah.az xəbər verir ki, bunu beynəlxalq müzakirələr Rusiyalı ekspert Yevgeni Mikhailov deyib. O qeyd edib ki, baş verənlərin hamısı Ermənistan üçün zərərlidir. İç növbədə əhalinin öz hökumətinə qarşı məsuliyyətini qeyd etmək lazımdır. Axo hökumət illərdir xalqı misilsiz böyüklük, döyüş qabiliyyəti, Rusiyaya ehtiyac duyulmaması, özlərinin tək başına hər işin öhdəsindən gələcəyi ilə bağlı nağıllarla bəsləyirdi. Xalq paşinyana, demək onlar ki, heç nədə minlərlə gəncinin ölməsini bağışlamayacaq. Ekspert müzakirənin həllində Türkiyənin rolunu xüsusi qeyd edib. Türkiyə Azərbaycanın əsas tərəfdaşı və etibarlı müttəfiqidir. Həmçinin Türkiyə bir çox layihələrdə Rusiyanın da tərəfdaşıdır. Türklü sülh məramlılar ilk növbədə Azərbaycan tərəfində hərəkət edəcəklər və söhbət hələlik müşahidəçilərdən gedir. Rusiya Türkiyə hökuməti ilə razılığa gəlməyi bacarıb və təbii ki, gələcəkdə danışıqlar prosesinə uyğunluğa riayət edilməsində Rusiya kimi Türkiyənin rolu da əhəmiyyətli olacaq. Politoloq Ermənistandakı vəziyyəti də qiymətləndirib və qeyd edib ki, indi heç kimə xaos lazım deyil. Paxtniyan razılaşmasını tamamlamalıdır. Çünki onu imzalayıb və əldə olunan bütün razılaşmalar yerinə yetiriləcək. Ancaq indi Yerevanda dövlət çevrilməsi baş verərsə və hakimiyyətə əldə edilən razılaşmaları ləğv etməyə çalışacaq, ultra milli qüvvələr gələrsə təcridlənmərəm. Düşünürəm ki, nə Rusiya, nə də Türkiyə Ermənistanın razılaşma bəndlərini pozmasına icazə verəcək. Çünki heç kimə xaos lazım deyil. Ermənistan yeni dünya həqiqətlərinə başqaldıra bilməz. Ürəklərində hər şeyi geri qaytarmağa istək ola bilər. Qo istəsinlər, amma yenə də heçnə alınmayacaq. Ermənistanın razılaşmaya nə dərəcədə ciddi yanaşacağını və Ermənistanın qəfildən razılaşmaya əməl etməkdən boyun qaçırma ehtimalına şərhlədən ekspert bildirib ki, imzalanmış bəyanatda qalan ərazilərin qaytarılması üçün kifayət qədər qısa dövr görstərilib. Dekabr ayına qədər işğal altındakı bütün torpaqlar azad olunmalıdır. Ermənistanın razılaşmanı pozub-pozmayacağını dəqiq deyə bilmərəm. Ancaq Hökumət binalarının talan edilməsi, siyasi fiqurların döyülməsi məni ehtiyatlı olmağa sövq edir. Ermənistan həmişə belə şeydən əziyyət çəkib. Bir neçə ildir Ermənistan parlamentində davalara şahidlik edirik. Bunlar demokratiya əlamətləri deyil, normal dövlətin və güclü hökumətin olmamasıdır. Uduzmaqı da bacarmaq lazımdır. Sonda politoloq münaqişənin həlli nəticəsində bölgədə açılan perspektivlərdən bəhs edib. Bu naqşanın həlli bütün bölgə üçün böyük perspektivlər vəd edir. Hər şey yoluna qoyulduqdan sonra ilk növbədə Xəzər regionu inkişaf edəcək. Bütün bunlar yeni lojistika sisteminin yaranmasına gətirib çıxaracaq. 2-ci Qarabağ müharibəsi Azərbaycan ordusunun parlaq qələbəsi ilə başa çatdı. Cəmi 44 gün davam edən hərbi əməliyyatlar nəticəsində Ermənləri itikimi torpaqlarımızdan qovub çıxardıq. İndi məğlub düşmən donuz kimi başını soxmağa yer axtarır. Müharibənin ilk günlərində Paşinyana müraciət etmişdim. Kişliyini çatırsa, indi Qarabağə gəl. Amma gəlmədi. Arvadını göndərdi. Bizim arvad uşaqla savaşmadığımızı bildiyi üçün belə hərəkət etdi. Naq deməyiblər ki, ermənilər tülküdən 3 gün əvvəl doğulublar. Sosial şəbəkələrdə müharibə dövründə çəkilmiş yüzlərlə video görüntüsü var. Təxminən 1 ay əvvəl seyr etmişdim postu tərk etməmək üçün Erməni əskərini itkimizdən cəngilləmişdilər. Bir video görüntüdə isə Erməni hərbçisi ona döyüşməyi əmrlədən komandirinin üzünə kiçik kimi hürür. Həmin kadrdakı Erməni zabiti mənə qorxusundan quyruğunu tərbədən alabaş xatırlatdı. Başqa video görüntülər də var. Hamsında ermənilərin nə qədər qorxaq və yaltaq olduğu görünür. Azərbaycan əskərinin ayaq səslərini eşidən erməni hərbiçiləri meşədə azmış balaca uşaq kimi ağlayırlar. Neçə vaxtı məni bir sual düşündürür. Bu kadrları seyr edəndə Paşinyan hansı hissləri keçirirdi? Əskərlərinin silah sursatı atıb itcapmış arvad kimi qaçdıqlarını görəndə utanıb yerə girirdi mi? Yəqin ki, yox. Onlarda utanan sifət olsaydı, öz-yəsin torpağına burunlarını soxmazdılar. Hazırda sosial şəbəkələrdə maraqlı bir video dolaşır. İzləməyənlər üçün yazıram. Kəlbəcəri tərk edən erməni əsgəri evdəki unitazda özü ilə aparır. Bu həmin ermənidir ki, Cəbrayılda, Füzulidə, Xocavənddə, Ağdərədə tankı qoyub qaçmışdı. Məncə ermənilər ömürlərində ilk dəfə düzgün hərəkət edirlər. Bundan sonra onlara tank yox, unitaz lazım olacaq. Azərbaycan ordusu erməniləri elə bir qarın ağrısına salıb ki, çətin birdə sağala.